Salam əziz səhifəmizin izləyiciləri. Bu gün sizlər üçün belə bir kruz çıxarmışıq satışa. Kruzumuz LTS-dir, lukludur. Korca salon, polnu full. Maşının təkərlərinə kimi göründüyü kimi təptəzədir. Maşında vuruq, udar yoxdur. VIN kodu yüngül zədə ilə gəlib, bufer zədəsi ilə. Maşın çox gözəl vəziyyətdədir. Lük işləyir. Avtomobilimizin salonu ilə tanış edeyim sizi. Avtomobilimizin belə bir salonu var. Koja salon. Probeg 316.730 hal-hazırki probegidir. Böyük monitordur. Yəni göründüyü kimi tam ideal vəziyyətdədir. Sahibinə təcili pul lazımdır. Avtomobilimiz çox şirin bir qiymətə çıxır satışa. Bu maşınımızın qiyməti inşallah olacaq. Sahibinə çatan 11.400 manat plus 400 manat zəhmət haqqımız. Avtomobil kimə maraqlı olsa, səhifədə göstərilmiş nömrələrdən hər hansı biri ilə əlaqə saxlaya bilər.